Teatrımızın keçdiyi o şanlı, şərəfli, keşməkeşli bir tarixə nəzər salaq. Daha dəqiq desəm, əsrin əvvəllərində, Cumhuriyyət dövründə teatrımızda hansı proseslər baş verirdi? Bax, bu barədə sizə gözəl bir sujetimiz var. Onu təqdim eləyək, daha sonra yenə söhbətimizə qaldığımız yerdən davam eləyərik. Buyurun. ...1918-1920-ci illər Azərbaycan teatrının inkişafında mühüm keyfiyyət dəyişiklikləri ilə yadda qalıb. Belə ki, teatr işinə dövlətin fəal müdaxiləsi, repertuarlarda Azərbaycan tarixi və milli müstəqillik uğrunda hərəkatla bağlı olan yeni səhnə əsərlərinin təqdimatı məhz bu dövrə təsadüf edir. Bu sahənin qabaqcı nümayəndələri ideyaların bədii səviyyəsini qaldırmaq və onu təşkilati cəhətdə möhkəmləndirmək üçün pərakəndə teatr truppalarının birləşməsi təşəbbüsünü irəli sürdülər. Bu cəhətlər öz bəhrəsini verdi. Tezliklə Azərbaycan hökuməti teatr truppasını öz himayəsi altına götürməyə qərar aldı. Həmin dövrdə Yaşıl Qələm İttifaqının deməli yaranma təsis yığıncağı İsmailiyyə binasında keçirilmişdi. Yəni dövlət binasında, belə deyək, o dövrün dövlət binası. Bu da dövlətin onlara olan hörməti idi. Teatra münasibət, həmin o siyasət Azərbaycanın teatrının sonrakı inkişafı üçün bir təməl daşı oldu. Bu çox vacib bir şərtdir. 1919-cu il oktyabrın 24-də Dövlət Teatrının opera və operetta truppası teatr mövsümünü açdı. Təyin olunmuş ədəbi komissiyanın nəzarəti ilə İsa bəy Aşırbəyovun tarixi mövzuda yazdığı Azərbaycan piyesinin tamaşası müvəffəqiyyətlə təqdim olundu. Azərbaycan ziyalıları vacib bilirdilər teatr Azərbaycanda yaşasın və inkişaf eləsin. Və o zaman tutaq ki, 1900-cü illərdə Dürrən və Haqverdiyevin yaratdığı Nicat Cəmiyyətində orada teatr bölümü vardı, sonra Səfa Cəmiyyətləri. Bunlar daimi truppalar deyildilər. Dəyişən və səyyar truppalar idilər. Sonrakı mərhələdə Dövlət Teatrının repertuarında Nəriman Nərmanovun Nadir Şah, Əbdürrəhim bəy Haqverdiyevin Bəxtsiz Cavan, Türkiyə yazıcısı Namik Kemalın Akif bəy və ya Namus, Nəcəb bəy Vəzirovun Yağışdan çıxdığı Yağmura düşdük, Üzeyir Hacıbəylinin O Olmasın Bu Olsun, Arşın Malalan kimi əsərləri yer aldı. Nəhayət Azərbaycanda Xalq Cümhuriyyəti qurulanda artıq oktyabr ayının 1918-ci il oktyabr ayının 9-unda Parlamentdə Cümhuriyyət Hökuməti teatr şöbəsini yaradır və bunu Xalq Maarif Nazirliyinin sərəncamına verir. 1918-ci il 18 oktyabrda isə Azərbaycan teatrına, Azərbaycan dram teatrına Mayılov teatrının binası, yəni indiki opera və balet teatrının binası pulla alıralar dövlət tərəfindən Maarif Nazirliyinin sərəncamına verilir ki, bu Azərbaycan teatrının binasıdır. Teatr tədqiqatçıları Azərbaycan teatrının 147 illik tarixində Cumhuriyyət dövrünü əhəmiyyətli bir mərhələ hesab edir. Pərakəndə şəkildə fəaliyyət göstərən Azərbaycan teatrının yaradıcıları, sənətçilər, aktyorlarımız, fədailər ilk dəfə olaraq dövlət statusu adı altında fəaliyyət göstərməyə başlayırlar və ilk dəfə olaraq Azərbaycan Dram Teatrı Dövlət Teatrı olaraq 1918-ci il noyabr ayının 4-də ilk dəfə Dövlət Teatrı olaraq pərdələrini açır və Nəriman Nərmanovun Nadir Şah faciəsi. Aynur Arslan, Səhər Çağı.